Azərbaycanda Premium Avro 95 və Super Avro 98 markalı yanacağın qiyməti qalxıb. Report xəbər verir ki, yeni tariflərə əsasən Premium Avro 95-in satış qiyməti 1 manat 50 qəpik, Super Avro 98 markalı benzinin qiyməti isə 1 manat 60 qəpik olub. Hazırda ölkəyə idxal olunan Premium Avro 95 markalı avtomobil benzinin hər litri hazırda orta hesabla təxminən 1 manat 35, 1 manat 40 qəpiyə başa gəlir. Araşdırmalar zamanı yanacaq doldurma məntəqələrində bu markalı benzinin hər litrinin 1 manat 25 qəpiyə satılması məhsulun idxal qiymətindən satış qiymətindən daha yüksək olduğunu aydın göstərib. Məhz bu amil nəzərə alınaraq benzinin qiymətində bağlaşma qeydə alınıb. Qeyd edək ki, ötən il premium benzinin qiymətində növbəti bağlaşma olmuşdu. Bu ayın əvvəllərində isə ölkədə gediş haqları 50% bahalaşıb.